Salam, hər vaxtınız xeyir, Kanal 13 izləyiciləri. Mən Vəfa Fərəcova Cəbəci Asır Məzarlığından, Məhəmməd Əmin Bəyin Məzarı üzərindən hal-hazırda sizinlə canlı yayımdayam. Azərbaycan Demokratik Respublikasının bizə cümhuriyyəti hədiyə edən, bizə qurup yaradan bir insanın məzarı üzərində asılan bayraqların vəziyyətidir. Yani Azərbaycan Respublikasının Türkiyədə səfirliyi var. Ama çok heyf olsun ki, məzarın üzerinde bayraqlar, bax belə, yırtıq, sökük vəziyyətdədir. Ya bu kadar bərbat deyə bilərik. Baxın, bu arada da bayraq yırtılıq tökülüb. Bu bayrağın da vəziyyəti.